Və Şəbnəm xanımdan bir mahnı işləyəcək yazdırdı. Sizin verilişiniz mən istərdim ki, həmişə bax bu səviyyədə olsun. Çox yüksək səviyyədə gedir. Elə də olacaq, çünki mən nələr varam sən orada. Çünki biraz boğazdan yuxarı çıxdı, bağışlayayım mən sən. Aparıcıdan, yox, xeyr. Boğazdan yox, mən belə şeyləri sevmirəm. Bir dəqiqə, siz vy ruski znayici, angliski. Bildiyim bunu. Drogo inostranno, ya ne znayim. Mən özüm rus dilliyəm, mənim rəfiqələrim. Təşəkkür edirəm. Rus dilli olurlar. Şəbnəm xanım, onda gəlin bir dənə. Devir, elə devir idi. Gəlin.